hər bir adət-ənənələrlə yanaşı dini inanclarımız da həmişə qorunub saxlanılıb. Bu gün daha təmtəraqlı, daha gözəl, daha sevinclidir. Ona görə ki, biz torpaqlarımızdayıq, öz elimizə qayıtdıq 30 ildən sonra. Bu adətləri, bu ənənələri, bu tarixi, ondan sonra dini inanclarımızın bizə babalardan xatirə qalan, yadigar olan bu inanclarımızı daha gözəl davam elətdiririk. Allaha çox şükür ki, 32 ildən sonra gəlib yenə Laçınımızın ən yaxşı evimizdə oturub bayramımızı keçirmişik. Şükür 32 ildən sonra rayonumuz alındı, kəndlərimiz alındı. Allah bütün Azərbaycan xalqını var eləsin, əskərlərimizin, şəhidlərimizin, qazilərimizin hesabına alındı, prezidentimizin hesabına alındı bu torpaqlarımız. Kimin hər nə əziyyəti varsa, Allah canı sağ eləsin, 25-də eləsin rəhmətə gedənlərindən. İndi yenə də təzədən biz öz torpağımıza Qurban Bayramının ilk dəfədir ki, qeyd edirik. Yenə də inanıram ki, əvvəlki insanlar qayıdandan sonra, qonum-qonşu əvvəlki kimi yığılandan sonra, yenə də həmin o adət-ənənə davam eləyəcəkdir.